Deyərəm. Şəhərində. Odan da keç bizə. Kobud necəsən? Tanımıram axı. Sağ ol Ürəyim, sən necəsən? Nə var, nə yox? Yaxşı Mürə. Bir də üzrüsən. Saat direktə nömrəni yazaram, gedərsən bizə. Atam anam evdədir. Sizdə nə var ha? Yaz da, yaz. Dünən gəlmişəm. Laf yaxşı. Qəşəng yerdir. Bura nətər gül kimi yerdir bura. Ay yox Allah haqqı, mən öz görüm müəllim haçan buraxsa mən gələcəm zaten. Mən öz torpağımı, öz məkanımı danmışam. Mən çünki Bakı kimi yerdə qalamıram. Ərim yox. Ha, Bakı yerdir sən canı. Bakı kimi olsa evlilik proqramında zaten bilirdiniz ki, mən Bakını seviyorum. Arzu, sən canı nə qəşəng oynamısan toyda? Qoşar. Hə? Toyda nə qəşəng oynamısan? Dostlarım evləndilər, məni tək qoydular. Yaman oynuyor, hop. Yaman oynuyor, evlişmişdi. Yanasın sən tək qoyulur. İçəni havada gedirdin, uçurdun. Mən içki içmirəm, ay Kobud. Bu içkinin üstündə... birinci sabah bilsən nə olacaq Elçim? Ha. Gedəcəm ekspertə, müəllimin əlini. Gedəcəm, ekspert tələb edəcəm. Mənim qanımdan ispir çıxmasa, o tutunu var, o tutunu baxmaram əlildik ki, onu verəcəm məhkəməyə. O bəhsdir mənim adıma söz çıxartır, Arzuma içki verdirir, Arzu bunu eləyir, Arzu onu eləyir. Arzu içki içən olsa, elə dədəsindən pəncu içki arağa vurar, içər. Bu bir. İkincisiyə qalanda da ki... Mən səbəbsiz deyim, Arzu, mən səbəbsiz deyim. Boş ver geçsin, sen Allah. Böyükdən də qoy aslında, nə deyirlər eləsinə. Boş ver. Aşağı qurbanım, nə qədər... Mən səni, Arzu, bax, mən səni bir ildir də tanıyıram. Bir ildir. Mən səni mənə pisliyi görməmişəm, nə rahatçılığı görməmişəm, nə işimlə gəzənimi görməmişəm. Kim nə deyir desin, boş ver geçsin. İçirər, kəllan kesin. Allah tapır. Düz ya. Allah hamdolsun, boş ver geçsin. TikTok'da yazırlar, gedirlər, qoy yazsınlar. Görmüsən, adama yer görmüsən, subudun varsa deyən ki, mən bunu görmüşəm, subudum var. Mən işləyənə kimi, mən bilirsiniz də, burada çörək qazanırdım, həqiqələri vəsaitə çevirirdim. Heç onu mən o şərə atandan sonra 2 dəfə bundan şərə düşmüşəm. Heç kəs mənə dəstək olmur. Ay qız, mən sənə bir söz deyim. Kim nə edirsiniz? Görmüsünüz, adama gəlir, subudunuz varsa deyin ki, subudum var. Mən bu insandan görmüşəm. Subuduz olmayan niyə xalqın yoluna söz çıxartırsın? Niyə çıxartırsın? Şərəfsizdir. Ay, erməni eləmələ gələnlər. Amma mən insanlar. Kobud, eşidirsən? Mən Arzu, öz qanım, mən çünki özümə arxayınım. Yox, içib da yaxşı elib içib. Rəhbəri elədi, nə oldu, neynədi, özü bilər. Sən özün vallahi, sən kimsən, sən xalqın ünvanına nə söz çıxartırsan? Adamı gəl, sənin nə dəxli var? Nə dəxli var da sənə? Maddiyatın yoxdur sənin burada. 30 dənə moderator var, cəhənnəmə yazsın, hansı birini cəhənnəmə yazsın. Moderatorlar, necə moderatorlar var ki, sən anla, heç bir dənəsi gəlsin. O söz məni ayırçın, qəşəb bilsin, o söz... Özün vallahi, sən kimsən, sən xalqın ünvanına nə söz çıxartırsan? Adamı gəl, sənin nə dəxli var? Nə dəxli var da sənə? Maddiyatın yoxdur sənin burada. 30 dənə moderator var, cəhənnəmə yazsın, hansı birini cəhənnəmə yazsın. Moderatorlar, necə moderatorlar var ki, sən anla, heç bir dənəsi gəlsin. O söz məni ayırçın, qəşəb bilsin, o söz məni tutmaz. Məni yandırmaz. Prosto bilsin. Ay, yazsınlar, nə yazılar, yazsınlar, boş ver geçsin. Böyükdən kəllan keçər. Böyükdən adamı yandırır. Böyükdən ata. Niyə bir yaxşılığını bir... Sən qoy yazsınlar. Nə yazılar yazsınlar, baş qoşma. Boş ver geçsin. Nə yazılar yazsınlar. Mənə demədilər, eşidirsən. Mənə demədilər, deyə zarın verişində oturmuşsan, araq çibi oturmuşsan orada. Ölüb utanmırlar. Sən nə çıxmısan qaqa verilişə? Mən də verişdə olmuşam. Sən nə yiyor? Problem var, ailə problemindən bağlı. Allah kömək olsun. Evim yanmışdı. İçizdirmişsən. İçizdirmişəmsə də Allah mənə qənim olsun. Yoxsa sən deyirsən sağ qənim olsun. Dostlar, mən bu səhifəmə takip edin, bu Kobud səhifəmə. Sən o takip yığma gəlmişsən bura. Gəldim, qoşuldum ki, danlaşım, takipdə yığmam.
Təşəkkürlər hədiyyələr üçün minnətdaram. Çox sağ olun. Dostlar, hədiyyə atmayın. Mən sizə bir dənə takip istəyirəm. Hədiyyə çəkməyin. Gələn hamısı reklama gəlir. Gələn hamısı reklama gəlir. Siz reklam yığırsınız, ondan mənə xeyri var. Hə? Bəlkə bir kartma, bəlkə vəsait atmısan, bəlkə dəstək olmuşsan burada hədiyyə ilə. Mənim səhifəmə xahiş edim, dəstək yığmağa, özünü nümayiş eləməyə xeyri yoxdur. O insana dəstək olaram ki, bu qədər yetər. Mənə maddi və ya belə dəstək olacaqsa durub takibini istəyər. Bu qədər basit. Gedin qıraq da takibini. Dekam eləsən, mənə xeyri ki. Özünüzə reklam yığarsınızsa mənə nə xeyri? Mənə adiyyəti var ondan. İsti soyuqluğu var. Hava yaxşı, axşam yağırdı amma. Qəşəng gibi çıxıb. Həcəm balam, həcəm. Deyirəm, axşam yaxşı yağırdı. Qəşəng gün çıxıb. Ha, Bərdədə. Bura haradır? Axır gəldim də bura. Həyətdir rayon. Ay Allah, quramaq işim qutarsa rayona giderim, işləyərəm. Tabii mövzuda müəllimə demişəm ki, mənə Bakıdan iş versən də Bərdədən ver. Çünki bilirəm ki, öz evim var, gedib girəcəm evimə. Buralar tanış gəlir, çox tanış gəlir. Şəhərdəsən, yoxsa kənddə? Hə. Məktəb tərəfdəyəm. Hansı məktəb? Təhsil milli yazırım. Ay cənab 952, səbirli ol, birinci günü mən ekspertdən tələb edəcəm. Mənim qanımda içki çıxmazsanız, onda bilirsiniz də kimlərə nə sözlərini deyirsiniz. Yaxşı, yalanla. Mən burada içki içilməyib, içki təqdim eləməyib, bəsdir. Bəsdirin ta. Mənim başımdan bir tük kəsi olsa, mənim valideynlərimə tutusu, asimanı, elə siz qarışıq cavab verəsiniz, evin gözün ağı qarası bir dənə evlat mənə. Təhsil millət gələcəyin yazılır oradan. Atest tərəfdəsən sən? Atest tərəfdəsən. Pambıq zavod tərəfdə. Biləm, tanım. Siz bayaqdınız. Bədəyi İdarəsinin texnikoloq Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi. Sevgililer. Ay Allah, indi elçindən mən adıma söz çıxartdılar. Vay vay. Daş başınıza. Siz dostluq nədir bilmirsiniz? Mənəm sorayım. Siz dostluq nədir bilmirsiniz? Siz ailə bilmirsiniz. Olsa peçat vurmağa, bir marka vurmağa yaxşısınız. Nə tərsiniz Çingəqəş? Yaxşıyam. Herkese salam, kanalımıza hoş geldiniz. Bizimlə sən verilişinin iştirakçısı olan Arzu canlı yayımda Tut xanımdan danışıb, o Tut xanıma qarşı bu sözləri deyib, baxmaram ərirsən səni məhkəmədə süründürərəm. Həmin görüntüləri sizlərə təqdim edirəm. Siz də videomuzu bəyənməyi və fikirlərinizi yazmağı unutmayın.